Rəşid Behbudov adına mahnı teatrında Azərbaycan Dövlət Nəfəs Alətləri Orkestrinin 35 illik yubileyi qeyd olundu. Bu illər ərzində orkestrin ifasında səslənən milli vətənpərvər ruhlu əsərlər sevilərək dinlənilir və rəğbətlə qarşılanır. Məqsədimiz odur ki, nəfəsli alətlərin ümumiyyətlə hər cür şəraiti, ifaları bugünkü konsertdə biz göstəririk. Konsertdə həm deməli Azərbaycan klasik əsərləri ifa olunacaq, dünya şöhrətli bəstəkarların əsərləri ifa olunacaq. Repertuarındakı musiqilər klasik, caz və estrada janrında olduğu üçün hər bir musiqi sevərə xitab edir. Bugün bir sıra yeni əsərlər səslənəcək konsertdə, ərmağan olunacaq auditoriya və mən deyərdim ki, Nəfəs Alətləri Orkestrinin ifası həmişə böyük ruh yüksəkliyi ilə qarşılanır. Orkestrin təbliğ etdiyi mövzulardan biri də Azərbaycan bəstəkarlarının əsərlərinin nəfəs alətləri ilə ifa olunmasıdır. Konsert proqramında Qara Qarayevin Azərbaycan marşı, Əlbəba Rzayevin Zəfər sevinci, Oktay Zülfüqarovun Bayram uverturası, eləcə də Irving Berlin, Morris Alberts, Glenn Miller kimi xarici musiqiçilərin əsərləri də səsləndirildi. Günay Sevinç, Vüsal Ərvisoy, Salim Əməzadə, Mədəniyyət Xəbərləri.